Məlahətli söhbətlər yenə çox maraqlı olacaq. Göstər məharətini, bak qızım. Biraz həyəcanlıyam. Sevinç Ərbulaq dilimizi söz və söz öyrənəcək. Mutluluq, rəhlik, güzgüyü alayım dedim elə. Neyi? Şiron qrupu hər kəsi əyləndirəcək. Üzü neyləsin indi, üzü bilmir kimindi. Kəmalə Müzəffər sirrini bəyan edəcək. Küçülü olduğum dövrlərdə çox çətin günlər yaşayırdım. Sabah saat 22:15-də ATV-də.